Özünü təqdim elə oğlum. Mən Ramiz Əliyev, 5D sinifində oxuyuram, 69 saylı məktəbdə. Mən yolum çox uzaqdır, heç kim mənə aparmır, heç kimdən getmirəm, mən piyada gedirəm. Yəni, çox uzaqdır məktəb. Mən Zabratda yaşaya-yaşaya gedirəm, mən Balaxanda oxuyuram. Yəni, 2008-ci ildən burada deyirlər ki, burada məktəb tikiləcək, hələ də tikilmir. Gündən-günə də elə gördüyünüz kimi hər yeri hörüb, zəbt edirlər. Yəni, burada məktəb tikilsə də bilərəm ki, yəni, yaxınlı gəlib gedərəm də. Buradan mən Balaxanaya gedirəm, özdəki piyada. Avtobusla bilmirəm ki, mən saat neçədə çatacam ora. Mən məmnun deyiləm. Mən məktəb istəyirəm. Anam işləyir. Mənim anam taksiyə 50 manat pul verir. Ona görə mən sizdən xahiş edirəm, mənim məktəbim uzaqdadır. Ona görə mən sizdən xahiş edirəm ki, burada məktəb tikərsiniz. İstəyirəm ki, burada məktəb tikilsin. Çünki mən məktəbə gedirəm. Gedirəm, görürəm ki, ikinci dərsə başlayıblar. Müəllim də deyir, niyə gedirmişsən? Burada 16 mindən yuxarı əhali yaşayır. Nə yolumuz var, nə məktəbimiz var, nə marşrutda işləyən avtobusumuz var. Elə ailə var ki, xanım, 3-4 dənə uşaq məktəbə gedir. Hamısı manatdan. Hərəsi taksi ilə gedirlər Məkkədə, taksi ilə gəlirlər evə. Hərəsi bir manatdan onlar pul verir. Sayın, 3 nəfər 90 manat gələ bu pul versin ki, bir ay uşaq gedir məktəbə orada dərs deyir. Sonra, mən özüm Lerik rayonundan gəlmişəm, xanım. Ora biraz dağlıq rayondur, həm də biraz palçıqlı olan yerdir. Mən dedim ki, gedirəm şəhərə, orada tüflü ilə gəzərəm həmişə, yaxşı olar filan. Yoxdur, uşaqlar uzağa gedir. İkinci yol yoxdur. Bizim küçənin adı yoxdur. Heç bilmək olmur ki, hara gedirsən. Məsələn, şəhərdən əgər bir taksi tutub, bilmək olmur ki, hara deyim, hansı küçədə gedirəm, hansı küçədə yaşayıram. Küçənin adı yoxdur. Sonra məktəb yoxdur. Sonra avtobus yoxdur, yol yoxdur. Bunlar hamısı problemdir. Bunlar hamısı əsas problem. Əsas məktəb problemdir. Filal Xanışoğlu. Mən Lerik rayonuna gəlmişəm. Mənim 3 dənə qızım buradadır, 2 dənə oğlum. 20 dənə nəvə kimi məktəbə gedir. O günü uşaqları gec gəldi. Mən gəldim, bir dənə uşaq azmışdı. Mən hansı tərəfə gedir, güclə onu tapdım. Uşağı tapdım, gətirdim. Burada nə məktəb var, nə poliklinika var, nə yol var, heç bir şey yoxdur burada. Və bu, heç olmasa 1500 ev var burada. 16 min, 20 min burada var. Hər evdə 5 tane uşaq məktəbə gedir. 1600-ə, 1500-ü vur 5 nəfərə. Nə qədər uşaq burada gedir? Hamısı uzaq yerə. Avtobus ilə, taksi ilə, maşın kirətçülük gedir. Xoş edirəm. Prezident apardı İlham Əliyevdən. Biz üçün bir dənə məktəb tikdirsin. Uşaqlara qoyub məktəbə. Bu gördüyünüz ərazi var. Bu gördüyünüz əraziyə görə biz 20 ildir burada əlbəyaxada qomru burada işinə tikməyə, tikinti aparmağa, işinə eləməyə bax, görürsünüz. Hamısını satıblar, bax, hamısı tikiblər. Ərazini kim satıb? Xahiş edirəm, konkret olaraq. Valla biz bilmirik, icra kimi satır, kənd səviyyəsə kim satır, biz onu bilmirik. Amma satılı hamı gəlir, əlində bir də kağız tutub, bu şeydir. Bizim müqaviləmiz var, nə bilim, 99 ilin. Bu müqavilə 200-300 torpağa bir müqavilə verilmir. Bura, biz neçə illərdir məktəb davası edirik, bu yeri qoymuruq, heç kim tikinti aparsın. Prezidentə də yazmışıq, cənab prezidentə yazmışıq, xanıma yazmışıq bu barədə, icra hakimiyyətinə yazmışıq, göndərmişik, məktubla müraciət eləmişik ki, burada məktəb istəyirik, bağça istəyirik, bir də uşaqlar üçün bir park tiksinlər, bir şərait yaratsınlar. Deməli, burada 5000-6000 dənə ev var, təsəvvürün hər evdən 2-3 uşaq məktəbə gedir. Bu boyda millət düşmüşük bu Bakının küçələrinə, kətlərə, ora məktəbə apar, bura məktəbə apar. Adam var 300 manat, 200 manat evdə maşına pul verir hər ay, uşaqlarını məktəbə göndərir. Bax, indi gətiriblər bizim məktəb üçün nəzərdə tutduğumuz, bələdiyyənin bizə söz verdiyi məktəb yerində, görürsünüz, tikinti aparlar. Bax, bu da görürsünüz, da gətiriblər tikirlər, özdə deyir ki, mənə məhkəmə qərarı ilə mən ev tikirəm. Məhkəmə qərarı prezidentə qarşı çıxır, prezidentin qərarı var ki, bir torpaqdan, müqavilə torpağında əgər 5 il əkin aparılmırsa, o müqavilə ləğv olunur. 20 ildir bu torpaq burada durub, indi deyir ki, məhkəmə mənə qərar verib ki, mən burada tikinti aparıram. Görürsünüz bu tikintini? Bəli.
Düz gelip məktəb yerinin düz ortasında tikinti yaparlar. Bura hansı icranın nəzdində olan torpaqlardır? Abşeron yoxsa inzibati ərazi Sabınçınındır. Tikintini Abşeron aparır. Bu necə şeydir bizim başımız çıxmır. Bu heç kimlə baş ata bilmirik. Heç kim heç deyə bilmirik. Gəlib camaatla dava eləsi deyirik ki, gəlib bir söz deyirsən, o da əlində bir də kağıt çıxardır ki, mənim qərarım var, mənim sənətim var. Bax biz bura məktəb yeridir. Pulumuz var. Biz burada tikintə görə bilərik. Biz burada nə istəyirik biz onu eləyə bilərik. Xahiş edirəm ki, bizim bax bu gördüyümüz ərazi bir yanı Məhəmmətli, bir yanı Balaxanı. Bax bu ərazinin hamısı boşdur. Bizim nə məktəbimiz var, bizim nə poliklinikamız var, bizim nə bağçamız var, nə Heydər Əliyev stadionu olmalıdır, park olmalıdır burada. Böyük maşallah yerdir. Əgər xahiş edirəm, mümkündürsə aidiyyəti qurumlardan xahiş edirik. Biz kənd cəmaatı burada şərait yaradasınız, məktəb tikəsiniz, bağça tikəsiniz. Bizim bu gələcək fidanlar üçün, bizim gələcəyimiz olan bu balaca körpə uşaqlar üçün. Çox sağ olun, var olun. Mən də bu cəmaat adından demək istəyirəm ki, vallahi mən üzr istəyirəm ifadəmə görə. 16 dənə nəvəm var, 10 dənəsi məktəblidir. İkisi Zabrata gedir, ikisi Balaxanaya gedir, ora-bura. Bunun heç pulun valla yol kirəsini verə bilmirik. 2008-ci ildə dedilər, burada məktəb tikiləcək, bağça tikiləcək, idman kompleksi tikiləcək. 14 ildə, 13 ildə gözləyirik ki, görəsən, ya Allah, nə olacaq? Amma gündə görürük ki, elə hərəsinə 5 sotuq, 10 sotuq fərdi torpaq sahəsi kimi satılıb çıxıb gedirdi. Mən xahiş eləyərdim. Yuxarı orqanlardan imkansa bu cəmaata, bu millətə əl tutsunlar, köməklik eləsin. Hamısının 2 dənə, 3 dənə evladı var. Onlar da istəyir ki, təhsil alsın. Biri o tərəfə gedir, biri bu tərəfə gedir. Bununla yaranmır axı, valla. Bizim burada 1500 uşağımız var. Hər gün uşaq taksi ilə. Mənim özümün 4 dənə evladım burada yaşayır, bu balaxanada. Bu boyda ərazimiz var. İmkanımız yoxdur ki, uşağımızı çək avtobusla aparır, uşaq çək maşınla aparıb gedir, taksiya verir. Sizdən xahiş edirəm, artıq dərəcədə burada poliklinika tikin, burada bağça düzəltsinlər, burada məktəbimiz olsun. Prezidentimizdən xahiş edirəm, Mehriban Əliyevdən xahiş edirəm, bizdə yaxşı şərait düzəltsin. Poliklinika gecə xəstəmiz olur. Bilmirik xəstəmizi gecə hansı maşınla nə tərəf aparaq. Yolumuz yox, kanalizasiyamız yox. Onlar bu boyda ərazidə olan insanlar, 1500 əhali 20 ildir burada torpaq qoruyor ki, bizim bağçamız olsun, bizim burada zadımız, bağçamız, məktəbimiz olsun, bizim poliklinikamız olsun. Sizdən xahiş edirəm artıq dərəcədə. Bizə iştirazad eləyin. Mənim uşağım 4 nömrəli məktəbdə oxuyur. Biz 69 sayı. 400 nəfərik məktəbdə, 400 nəfər məktəbdə, 1500 uşaq oxuyur. Məktəbin dəhlizlərində, koridorlarında dərs keçirir uşaqlara. O dəhlizdə, koridorda keçirilən uşaq nə öyrənəcək, nə savad olacaq, nə gələcək olacaq. Müəllimlər otağında uşaqlara dərs keçirir, çox sıxlıqdır. Yol gedib gəlməkdən uşağın yaddaşı pozulur. 6-7 kilometr. Ancaq yol gedib gəlirik xanım, başqa heç dərs tutmağa vaxt yoxdur. Məktəb istəyirik, bağça istəyirik, poliklinika istəyirik, kanalizasiya istəyirik, yol istəyirik, heç nə yoxdur. Körpəşanla gedib gələ bilmirik. Buradan basket 4 nömrəliyə, uşağı bir gün o qonşuya, bir gün bu qonşuya, yaxınımızda olsa elə də əziyyət çəkməliyik. Xahiş edirik, bizə yardım eləsinlər. Səhiyyə müəssisəsində yerləşər, parkində də yerləşər, hər bir şey yerləşər ki, bu uşaqlar, bu gün belə necə ki, burada bayrağı ucaldıqlar, yenə bu uşaqlar... Prezident avratın qabağına gedir. Prezident aparatın qabağına gedir. Əgər baxılmasa bizim işimizə, məcburi gəlir ora gedir. Başqa yox. Burada yaşayan bu uşaqlar, bu körpə uşaqları görürsünüz. Bunların çoxunun valideynləri, əmiləri, dayıları, qohumları, əqrəbləri hamısı döyüş bölgələrindədir. Hamısı oralarda döyüşürlər. Hamısı bizi qoruyurlar. Bu uşaqları məktəb tapmırıq məktəbə göndərməyə biz. Bu baxan şey bura baxılsın. Hüququ baxılmasa, hüququ baxılmasa, onda bu əhalinin məcburiyyət qarşısında qalıb prezident aparatının qarşısına getməlidir. Başqa yolumuz yoxdur. Başqa bizim çıxış yolumuz yoxdur.
Mən xahiş edirəm bunu yüksək yuxarı orqanlara məlumat verəsiniz ki, yəni bu cəmaatın güzəranı bu gündədir. Bu körpələr hər gün 10 km, 15 km marşrutla məktəbə gedir. Bizim bir dənə tələbimiz odur ki, xahiş edirik. Bizim məktəbimizlə, bizim kanalizasiyamızla məşğul olsunlar. Başqa bir tələbimiz yoxdur. Bax, bu gördüyünüz ərazi, belə deyək də, biz hamımız bu ümidlə yaşayırıq ki, burada bizim balalarımız məktəbə gedəcək, uşaq bağçası olacaq, stadion olacaq, hansısa bir Heydər Əliyev adına bir park olacaq, balaca bir şey. Məsələn, uşaqlarımız burada istirahat eləsin. Bax, indi hava quraqlıq keçir, amma birazdan yağışlar yağdı, burada uşaqları məktəbə aparmaq qeyri-mümkündür. Yəni yolumuz yox, izimiz yox. Biz nə istəyirik ki, bir balaca yaxın məsafədə, yəni öz yerimizdir. İndi hər əlinə bir sənət götürür, gəlir burada bir yer tikir, amma belə deyil ki. Biz də istəyirik məktəb pisinlər bizim uşaqlarımız elə. Mənim evimdə 4 nəfər gedir. Mən çatdıra bilmirəm. Yəni işsiz gücsüz adamam. Bu dəqiqə ayda 120 manat mən məcburam ki, balamı boğazdan kəsim, verim taksi aparsın gəlsin mənim uşaqlarım. O cümlədən həmçində qonum qonşu. Xahiş edirik. Yəni cənab prezident bunu bir nəzərə alsın. İndi bu dəqiqə tikinti aparılan yerlər, bax tikinti aparırlar. Bax bu yerlər tikilib qutarandan sonra burada məktəb tikməyə yer yoxdur. Başqa yer yoxdur. Bizim ümidimiz bir dənə buradır. Buralar da tikdilər, qutardılar və s. Burada torpaq tikməyə, məktəb tikməyə torpaq yoxdur qalan başqa yerdə. Gələcək cəmaatın evləri söküb məktəb tiksinlər. Hazır bu yeri biz saxlamışıq da. Xahiş edirəm buna kömək eləsinlər, bizə qoymasınlar burada tikinti aparmağa. Bu məktəblə məşğul olsunlar, bizə bir çarə eləsinlər də, xahiş edirəm. Bu boyda millət burada yaşayır. Çox pis vəziyyətdə, çox bərbad vəziyyətdə. Səhər saat 6-dan evdən çıxırıq, məktəb vaxtına gedib çatmırıq məktəbə. Məktəb olur. Yaxın məktəblərdə o balaxanın içində var. Məktəbdə hansı məktəbə gedir, yer yoxdur. Hansı məktəbə uşaq aparırıq, deyirlər yer yoxdur. Yer yoxdur. Bütün sınavlarsan sərəncam verir prezident. Amma prezidentin sərəncamına burada əməl edən yoxdur. Balaxanın içinə qədər əməl edirlər. Heç bu zabrat bədbəxti nə kanalizasiyası, nə suyu düzgün bir formada. Bura su çəkilməmişdən öncə kanalizasiya çəkilməli ki, bu çəkilən su harası axmalıdır. Onunla yanaşı, burada 2500 ailə təkcə bu yuxarıda yaşayır, 2500 ailə. Burada yaşayanlar var, bir dənə 192 nömrəli məktəbdir. 192 nömrəli məktəbdə bir sinifdə 60-70 dənə tələbə oxuyur. Orada nə təsir olacaq? Zatən bu təsir batıf gedir. Batmış təsir lap da batırırlar. Və bu ərazi bombalan boş ərazi idi. Bir neçə dəfə tikintiyə icazə veriblər, millət qarşısını alıb. Yenə də icazə veriblər, görürsünüz tikirlər. Yəni bu ərazi adam düz deyir, tikiləndən sonra başqa burada elə bir ərazi yox ki, orada məktəb tiksinlər. Prezidentin ayırdığı, verdiyi sərəncamla Sabunçu rayonuna aid olan qəsəbələrin, bir də kəndlərin abadlaşdırılması, yəni su sistemi, kanalizasiya sistemi, yolu, yol yoxdur burada, skoro gəlir, asfalta qədər geri dönür gedir. Nə ünvan var düzəməli, nə də ki yol var. Buradan uşaq məktəbə gedənə qədər ayağına salafan keçirir ki, ayağı palçıq olmaz. Təbii elə yaşayış olar. 21-ci əsr, 22-ci əsr gəlir, hələ biz